Yəni məndən 3500 manat pul aldı. Böyük yüksək orqanların adından, vəzifələr adı adlardan istifadə edib aldı. Dedi ki, buranın yerisində mənə heç kimsə heçini deyə bilməzdi. Yəni mənə orada döyüblər, üstümə bıçaq çıxardıblar, hədər qorxu gəliblər, söyüşlə təhqir ediblər. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Vüqar Qurbanov bildirir ki, Dalğa Atel adlanan otelin klubunu işlədən və özünü Daxili İşlər Nazirliyinin əməkdaşı kimi təqdim edən Ulduz adlı şəxs ondan 3500 manat pul alıb və ona sözü gedən otelin barını işlətməyə icazə verib. Sonradan isə onu oradan rəhbərliyi çıxarıb. Buna etiraz etdiyi üçün isə həmin şəxs döyülüb və üzərinə bıçaq çıxarılaraq təhdid edilib. Qurbanov deyir ki, jurnalistlərə bununla bağlı müsahibə vermək üçün getdikdə onu polislər saxlayıb və əvvəlcə naməlum istiqamətə, daha sonra isə 37-ci polis bölməsinə apararaq inzibati qaydada həbs ediblər. Şikayətçi kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazov və Baş Prokuror Kamran Əliyevə müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Bakıya işləmək adına gəlmişəm, tikintidə işləyirdim. Orada işlədim, qutardım. Sonra gəldim Dalğa otel deyilən bir yer idi. Ora gəldim. Orada Ulduz adlı adam işləyirdi, klub işlədirdi. Orada mənə dedi ki, pulu çox dağıtma cana. Yəni sən təmiz uşaqsan, düz uşaqsan, səhər mənə kimi adam lazımdır. Mən özüm dövlət orqanında işləyirəm, heç kim bilmir. Bu qədər pul lazımdır. Yəni məndən 3500 manat pul aldı. Böyük yüksək orqanların adından, vəzifələr adı adlardan istifadə edib aldı. Dedi ki, buranın yerisində mənə heç kimsə heçini deyə bilməzdi. Yəni, səhər obyekt biləcəm işlədəsizdir. Mən sənətlərim də var, klinikam da var. İnanmırsan, sabah göstərərəm. Sonradan aydın oldu ki, 20 gündə işləyirdim, başqa bir adam çıxdı ki, sən kimsən burada? Dedim, ulduz yolluyur mənə də bura. Yəni, burada dedi ki, malıqı çat günə. Dedi, ulduz kimdir, bura müdür mənəm. Başladı da beləsinə. Onunla fikirləşdim ki, bunlar ikisi də bir ələ vırır. Bir adamdır, müdürlə o. Sonradan mən 37-ci bölməyə çağırıb, zəng elədə gətirdilər. İzahat aldılar. Sonra bıraxdılar ki, səhə çağıracaq. Sonra mən jurnalistlərə müraciət elədim ki, belə başıma belə iş gəliblər. Mənə də orada döyüblər, üstümə bıçaq çıxadıblər. Hədər qorxu gəliblər, söhüşlə təqdir ediblər ki, sən kimsən burada, səhə itirərik, biz yuxarı vəzifənin adamlarıyıq, səhə yaşadılar orada, get kimə deyirsən, deyirəm. Mən hələ gedirdim jurnalistlə görüşmək, mənə hələ əməkdaşlar götürdülər, axadılar, günahsız yerə də, səbəbsiz yerə. 37-ci bölmə, 3 nəfər idi. 37 adıyla apardılar, amma 37-də getmədim də. Oradan mənə yolda ki, qara maşın vardı, oraya mindirdilər. Başqa bölümü yapardılar. Orada mənə telefonumu sildirlər, hər şey, subutlarım vardı, hər şeyimi sildirlər, nömrəmi qırdılar, atdılar. Tanımadım, iki dənə polis məmur idi. Atlanım demədi, soruşdum demədi. Ondan sonra da mənə verdilər 37-yə zəng elədi ki, 37-yə ki, gəlin aparım bunu. Geçsin, biraz istirahat eləsin. Gəldilər, nə yapardı? 3 gün bölümlə saxladılar, açsız. Telefon istədim, vermədilər, evlə əlaqə saxlamaq üçün. Vermədilər. Oradan da apardılar məhkəməyə. Həkimdən çıxdı, apardılar mənə məhkəməyə. Məhkəmədə dedi ki, səhər günü orta buraxacaqlar, narahat olun, günahın yoxdur. Sadəcə Sadiq, otelin yiyəsi Sadiq şikayət edib ki, bir də bura gəlməsin, otelə ayağını basmasın. Mən apardılar, orada döydülər. Ondan sonra məhkəmədə qol çəkdilər. Dedilər, mən dediklərimi deyəsən, hamısın, səhə buraxacaq. Bir də ora getməsin, dedim, mənə yaxşı. Mən də oxuma sabadım, yadım yoxdur. Mən də qol çəkdim. 3 gün bölümədə saxladılar, 800 gündə bilmirəm, bir nəqədə idi, harir, ora apardılar. Daxili İşlər Nazirindən müraciət eləmək istəyirəm, Vilayət Eyvazova, Baş Prokuror Kamran Əliyevə müraciət eləmək istəyirəm ki, onlar cəzası çəksinlər də, mənim pulumu xahişindim, ağzından geri qaytasından, mənim evimə getmək istəyirəm. Mənim valideynim həmən gündən, yoxa çıxan gündən axtarışa verib, bütün Bakı şəhəri bilir, mən axtarışdayam. Yəni, səbəbsiz yerə də, vallaha ki, mənim heç bir günahım yoxdur. Onlar, bilmirəm, pulları vardı, yəni, adamları vardı, yəni, beləcəndən həkəmanlıq elə. Özü də ki, yaxşı yer deyil ola, mən bildiyim üçün, çox pis yerdir.